Xəbər verdiyimiz kimi Şəkidə baş verən bədbəxt hadisə nəticəsində xəsarət alan Xatirə Ağamalıyeva həkimlərin səyinə baxmayaraq Şəki Mərkəzi Rayon Xəstəxanasında vəfat edib. Məlumata görə 1987-ci il təvəllüdlü Xatirə Ağamalıyeva Gəncə şəhər 26 saylı orta məktəbdə ingilis dili müəllimi işləyib. O, eyni zamanda Şəmkirdə reportyor kimi də fəaliyyət göstərib. Əslən Qərbi Azərbaycanın Şişqaya kəndindən olan Ağamalıyeva 1988-ci ildə ailəsi ilə Şəmkirin Çənlibel kəndinə köçüb uşaqkən atasını itirən Xatirə anası ilə birgə Şəmkirin İpək yol qəsəbəsində yaşadığı bildirilir. Qeyd edək ki, Xatirə Ağamalıyeva bugün Şəmkirin Çənlibel kəndində torpağa tapşırılacaq.